Salam hörmətli izləyicilərimiz. Bu günləri sahəsi 63 kvadrat olan qanuni iki otaqlı mənzil təqdim eləməyə gəlmişik. Hal-hazırda mənzilimizin dəhlizindəyik. Sizə evin proyektini göstərirəm. Qanuni iki otaqlıdır, qəşəng bir proyekti var və mənzil Heydər Parkdan düz demək olar ki 100 metr, 150 metr piyada məsafədədir. Gəlin evimizin qonaq otağını sizə göstərim. Belə qəşəng qonaq otağımız var. Evdə əşyalar təptəzədir. Çox az yaşayış olub, gir yaşa mənzildir. Gördüyünüz bütün əşyalar qalacaq. Ucuz əşyalar deyil, kondisioneri də görürsünüz. Mətbəx, mətbəxin də öz pəncərəsi var. Mətbəxdən balkona keçid. Şkafa qədər görürsünüz yığılıb. 8 mərtəbəli binanın 4-cü mərtəbəsindədir mənzilimiz. Gəlin sizə yataq otağını da göstərim. Belə gözəl, qəşəng yataq otağımız var. Mənzilimizin qiyməti 116 min manatdır. Və girişdə sizə şkafı da göstərim. Belə gözəl, axıra qədər yığılmış şkafımız var. Yerləşmə yeri haqqında məlumat verdim. Düz Heydər Parkın yaxınlığında yerləşir. 116 min manat. Gir yaşa mənzil, əşyalı, qanuni iki otaqlı və kupçalı mənzildir. Bugünə bu qədər, sağ olun.